Siz nece tanış olmuşsunuz? Şehirde tanış olmuşum başına. Nece? Yine kafede işler için tanış olmuşum. Ha, kafede işler siz de o kafede yemek yemeye geldiniz. Evet. Gördüğünüz hanımı. Ha, tanıştık. Aha. Benden gidersin ha dedim, ben de alemle boşanmışım, götürüp gitmişim. Hara gittiniz? Sabırbat'ta yaşıyordum. Sabırbat rayonunda. Siz oralısınız? Hayır, ben Cebrail'liyim. Ha. Orada meskunum. Sabırbat'ta yaşıyordunuz. Orada meskunum. Orada eviniz var siz. 4 binasında kalırdım. Ha, 3 uşak dünyaya geldi. Necə aparırdı onda özünü bu 3 uşak ki dünyaya gələn bildi? Bu 3 uşak olmamışdan qabaq, ha, bu qaçdı evdən. Hara qaçdı? Qaçdı getdi. Yəni qaçmamışdan əvvəl Şəhriyar qəsəbəsində Sabırabad rayonunda mənə ev verdilər dövlət tərəfindən. Aha. Apardım bunları, yığdım ora, gedirəm işə gəlirəm. Yolum da uzaqdır. Gündə 10-12 manat yola pul verirəm. Aha. Yəni imtaza yenə gedib gəlirəm. Nə qədər uşaq var? 2 dənə uşaq var. Qızla oğlum var, böyüklər. Bu orada nə zibil qaynatdı, oranda təhvil verdim, utandığımdan çıxdım. Təhvil verdim, çıxdım. İndi rüşvətin verdiyi evi. Məni niyə bədbax elədin? Danışma da, bari öl. Gəlirdin orada. Nə iş gördün ki, evi aldılar kişinin əlindən? Niyə eləməmsən? Şey etmişəm. Adları ilə, nömrələri ilə gətirəm. Dövlət sizə niyə ev verdi ki? 4 dənə məkədə nömrə var, 4 dənə qalan var. Dövlət sizə niyə ev verdi? Ay əmi, dövlət sizə niyə ev verdi ki? Köşkünlərə ev verdi. Köşkün kimi verdi. Bəli, bəli. Ay, sağ ol. Onu da bunun xəcalətindən mən təhvil verdim dövlətə. Çünki mən orada yaşayan mənim o... Bəs yaxşı, bunun xəcalətdən təhvilizi dünyaya üçüncü uşağı gətirdiniz. Pis evdə elə ayrılardınız. Sonra qarşıda getdi, Sabırabad polisi də bilir, orada da bütün sənətlər oradadır. Ona gizləndi. Yaxın tutun mikrofonu. Sabırabad polisi bunu getdi, Xızır rayonundan tapdı, firmadan tapdı, nə bilim, belə də dəhşət. Uşaqları qoyub getmişdi onda da. Bəli, bacım saxlayırdı, 2 uşağı qoymuşdu, 10 ay. Uşaqları atıb sizin üstünüzə qaçmışdı. Atıb bacım saxlayırdı, yalan demirəm, desin. Hara qaçdı? Bir dəfə sakit. İndi sakit durun. Bir ay Sumqayıtda yaşayır. Sakit durun. Bəli. Sən uşaqlarını... Niyə qaçdın? Dövdün məni, öldün, öldün, dedin amma mən... Ay səni öldürmək olar. Bu adam soğub, nətə döyün? Adam öldürəcəm, səni gizlədəcəm, mən özüm gedirəm. Bu adam soğub, uşaqlarını nətə döyün? Niyə qaçdın məndə?